Görüşdə kənd ağsaqqalları çıxış edərək bildirdilər ki, ölkəmizdə o cümlədən rayonumuzda geniş miqyaslı tikinti, quruculuq və abadlıq işləri yerinə yetirilir. Möhtərəm Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində Lənkəran rayonu da günü gündən inkişaf edir, abadlaşır, yeniləşir, əhalinin rifah halı getdikcə daha da yaxşılaşır. Bu inkişaf Viravul kəndində də göz qabağındadır. Kəndə təbii qaz xətti çəkilib. Tezliklə mavi yanacaq əhalinin istifadəsinə veriləcək. Çıxış edənlər bu və digər işlərə görə Azərbaycan Respublikasının Prezidenti Möhtərəm İlham Əliyev və minnətdarlıqlarını bildirdilər və oktyabrın 9-unda keçiriləcək növbəti prezident seçkilərində hamılıqla dövlət başçımızın namizədliyini dəstəkləyəcəklərini vurğuladılar. Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov səyyar qəbul görüşü yekunlaşdıraraq ilk öncə əhalini qarşıdan gələn müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik edib, onlara ən xoş və səmimi arzularını bildirdi. Azərbaycanın hazırda sosial-iqtisadi sahədə inkişafından danışan icra başçısı qeyd etdi ki, ölkəmiz dünya dövlətləri sırasına sürətlə inteqrasiya edir. Son 10 ildə aparılan islahatlar nəticəsində Respublikamızın iqtisadiyyatı dirçəlir, ölkəmizin beynəlxalq nüfuzu artır, paytaxtımızda və bölgələrimizdə beynəlxalq əhəmiyyətli bir sıra tədbirlər və idman yarışları keçirilir. Xarici investorlar iqtisadiyyatın müxtəlif sahələrinə sərmayələr qoyurlar. Ölkə vətəndaşlarının güngüzəranı getdikcə yaxşılaşır. Dövlətimizin büdcəsi sosial yönümlüdür. Pensiya və əmək haqları ildən ilə artır. İnflyasiya minimum həddə çatdırılıb. Yeni-yeni infrastruktur layihələri yerinə yetirilir. Məktəblər, səhiyyə ocaqları, mədəniyyət müəssisələri inşa edilir. Bütün bunlar Azərbaycanın dövlət başçısının apardığı məqsəd yönlü daxili və xarici siyasətin bəhrələridir. Talih Qaraşov sonda bugünkü səyyar qəbul görüş zamanı qaldırılan təkliflərin icrası üçün müvafiq strukturların rəhbərlərinə konkret tapşırıqlarını verdi. Gülbən Hüseynli, İsmail Cəfərli, Vüsal Ələkbərov, Xəbər Xətti.